Yuhu Kimi serialı başlayır. Gör nə deyirəm. Teymur gəlir. Tanışdılar da, Çınar müəllimi tanıyır. Fəxrinin məsələsində də bir də xahiş elədim ki, gəl də, yaxşı alınmır. İndi Çınar müəllimi gətirəcəm bura, burada görüşsünlər. Bir dəqiqə, ev məsələsini bildi. Fərəngiz xala deyib. Deyib. Teymur əmə neyiniyib? Fərəngizə tapışırdım, mən gələndən sonra danışıb. Nə deyib? Fərəngiz zəng eləmişdi. Deyir, eşidəndə heç nə demədi, eləcə qaş qabağını sallayıb, çıxıb gedib. Hara? İşə gedib də, hara gedəcək. Ona görə deyirəm ki, əvvəl gözə görünmə, oturandan sonra çay gətirərsən. Gör sənə nə münasibət göstərəcək. Yaxşı. O Səməd hardan gəlib çıxmışdı bura? Mən çağırmışdım. Elə dedin, ay Səməd, gəl, o da durdu, gəldi. Kişi bala, oyanmısan? Oğlum, sən dəhlizdə gözlə. Oğlum. Nətərsən mənim balam, özünü nətər hiss edirsən? Yaxşı, Səməd. Təki yaxşı ol. Köpək oğlu, qorxuddun ha bizi. Uşağı itə qurda cağlayıb, indi də qorxmaqdan dəm vurur. Sərbın ağzı. Sualıma cavab vermə. Səmədi çağıranda soruşmadı, niyə çağırırsan? Səmədlə bu danışmıyı var. Bəs dedim axı. Bu müşfiqə deyib. Deməyib, öyrədib. O da Səmədi aldadıb mənim adımla. Elə gətiriblər. Bəs dedim axı, inanmırsan sən mə? Elə şəxsən soruşursan ki, elə bil heç ömründə yalan danışmamısan. Dəqiqləşdirmək istəyirəm də. Nədə olmaz? Nə olub, yenə nənin üstə davanız düşüb. Alo? Müşfiq sənsən? Bəli, kimdə danışan? Səmədin anası. Haradasan indi? Bakıda. Bilməyə Bakıdasan. Mən də gəlmişəm, buradayım, Bakıdayım. Yerini de, haradasan? Fəxrinin yanındayım. Məni doğlama. Səməd də öyləm, aldadıb başını oynatasan. Yerinizi de. Hansı xəstəxanada? Haradasan? Nə olub, ay Gülşən xala? Tamısan, soruşursan. Bilmirsən nə olub? Hə? Oğlumun başını oynatıb, özünü tülkülüyə qoymusan. Səndən şikayətə gəlmişəm. Gör, sən ağlar günə qoyuram, yoxsa yox. Yerini de. Haradasan? Vest hospitaldayım. Vest? Hə. Bəli, Müşfiq. Sənə zəng eləmişdi. Nə deyirdi? Aha. Bakıdadır, bura gəlir. Qəti narahat olma, Müşfiq. Sənə zəng elədiyi nömrəni mənə göndər, özüm danışacam onunla. Oldu, gözləyirəm. Buyurun. Olar Cəhbər həkim. Hə, buyurun, Sevil həkim, gəlin. Cəhbər həkim, Fəxrinin atası bu gecə burada qalıb, bilirsiniz. Çınar müəllim. Bəli. Niyə? Atadır da, yəqin narahat olub. Mən belə başa düşdüm ki, bugün də burada qalmaq istəyəcək. İhtiyac yox idi axı. Bilirəm, hələ ona görə gəlmişəm ki, bəlkə siz onlarla danışasınız. Dünən axı mən Sərinə xanımla danışdım, onlar getdilər evə.
Tezden niye kaydırlar geri? Bəli. Özür istəyirəm. Sevgili xanım, atam gəldi. Yəni, dedim, xəbəriniz olsun. Hə, yaxşı, bu dəqiqə. Hə, amma mən yenə danışaram onlara, narahat olmayın. Çox sağ olun, doktor. Buyurun. Buyurun, Teymur Balı, buyurun. Kesin yerleşin. Yanına icazı vermirler ki? Yok, icazı verirler. Sadece olarak anasıyla dostu yanında da bir balaca basırıqdır. Gederik, görüşersiniz. Necədir vəziyyəti? Yaxşıdır, korkulu bir şey yoktur, şükürler olsun. Çınar müəllim, bu kimden dalaşıb ki? Ne işdir, ne məsələdir? Tanıdığımız adamla. Axmağın biridir. Nəsə sözləri çəp gəlib dalaşıqlar da. Şeytana lənət. Salam Teymur əmi. Çok sağ ol kızım. Dünenden yaman əziyyətimizi çəkirsən. Nə əziyyət müəllim? Muş olsun. Sağ olsun deyirəm, sevil həkimi. Boşlu qaldım da mən bu qızı. Nə borç? Cövdət də sağ olsun. Uşaqlardan xəbər tutan kimi Sevil'lə danışırdı. Bəlkə də Sevil həkim olmasaydı, Fəxrinin talihi sual altına düşərdi. Bilirsiniz nə tərdi Teymur müəllim? Elə şey var ki, onu pul həll eləmir. Xədir, hörmət başqa şeydir. Sevil'in Fəxridən ötəri elədiyini adama anası eləyər, başısı eləyər. Yaşına görə çox görüb götürmüş qızdı. Halal olsun. Sinar müəllim, Cövdət sizə nəsə deməyib? Nə barədə? Bu tərifli Sevil xanımla münasibəti var idi. Hə, uzundan qulağından eşitmişəm. Elə ona görə ağız dolusu danışıram da. Mən bu qızı yaraşdırıram Cövdətə. Çayınız için. Çınar müəllim. Eğer uşaqlardan danışırıqsa, öz aramızda mən de bir sözümü deyim. Sizin kabul eləmədiyiniz Məryəm xanım da mənim gözümə başqa cür görünür. Məsələn, mən de onu Fəxriyə layiq görürəm. Toyuna gələk inşallah. Thank you.
Salam əleyküm. Bəli, Məryəm xanım özü çağırıb məni. Buyurun. Salam əleyküm. Dur ayağa. Sənə icazə verilmədi ki, oturursan. Özün çağırmırsan da. Mən səni bura nəyə çağırmışam? İstirahət eləməyə, gəlib burada lövbəni salıb oturursan. Məryəm xanım. Sözümü kəsmə. Bu da keçən dəfəki deyil, ha. Şəxsinlə bağlı məsələ idi deyə sənə güzəştə getdim, deyəsən dişində şirə qalıb. Nə şikayət edirsən sən? Kimi şikayət edirsən? Hələ bir üzün də var şikayət edirsən. Ay, qızım. Mən sənin qızın zadın deyiləm. Danışığına fikir ver. Yadından çıxartma ki, sən dövlət idarəsindəsən və polislə danışırsan. Başa düşdüm. Oğlun adam bıçaqlamayıb? Bəlkə şərətdirlər? Məryəm xanım, oğlumu özləri çağırtdırıb. Oğlumun burada nə işi var idi? Oğlunu bura niyə çağırıblar? Nəyi müzakirə eləmək üçün çağırıblar? Elə bilirsən, vahşivən salmaqla oğlunu müdafiə eləyə biləcəksən? Buradan elə gedirsən ki, səsin bir də Gəncədən gəlir. Eşitdin? Hə, həm eşitdim, həm başa düşdüm. Çinarların yanında xal qazanmaqdan ötürü dəridən qalıqdan çıxırsan. Cəmaat çörəyi qulağına yemir. Çıx çölə qapını dört. Abırsız. Axarıq. Həfəy, buradayım da, buradayım. Harada olacağım, şu an yanında. Sen ne vaxta planlaştırırsan gel. Ha, yok ya, ona göre demir ha. Ne vaxt istəyirsən gəl yenə, onsuz da burada ayaqda. Faiq, qızımızı da gətirirsən. Xahiş edirəm, onu da gətir. Bəli, bəli, bəli. Mütləq, ha, oldu, oldu qardaş, oldu. Xeyir xəbər gətirən adam oxşamısan? İndi nə olub? Çinar müəllim. Bəli. Səmədən anası zəng eləmişdi. Buranı soruşurdu. Bura nədir? Fəxrinin yatdığı xəstəxananı. Aha. Özü də yaman əsəbi danışırdı. Əsəbi danışırdı? Bəli. Deyir, şikayətə gəlmişəm. Kimdən şikayət edir? Nədən şikayət edir? Məndən. Deyir, Səməd sən alıb gətmirsən bura. Onu düz deyir də, düz deyir. Hardan zəng eləmişdim? Gəlir, buradadır. Bakıdadır? İndi bura gəlir? Məncə yox, çünki sonra mən Məryəm xanımla danışdım. Nömrəsini aldı, dedi özüm danışaram. Nə vaxt zəng eləmişdim? Xeyli var. Xeyli vaxt keçibsə, onda deməli Məryəm onu idarəyə çağırır. Ola bilər. Sən idarəni tanıyırsan, ha? Bəli. Gəl, otur, görmə. Görüm, ona başından böyük qələt edeyim. Necəsən, Fəxri? Çox sağ olun, Səvil xanım. Cəfər həkimin yanındaydım, səni soruşdum. Dedi ki, yaxşısan. Fikirləşdim, bir özüm də gəlimdəyim. Nə sürəyin istəsə, nəsə lazım olsa bir kəlmə də təşkil edeyim. Çox sağ ol, Səvil. Salam, Sərvinəz xanım. Əleyküm, sağ ol. Amma bilmədim, nəyə təşəkkür edirsiniz? Əziyyət çəyəm sənə, sağ ol. Cəfər həkimdən xahiş eləm sənə. Xəbəriniz var? Dünən sizi görmədim, elə bildim ki, xəbəriniz yoxdur.
Dünən ağlımız üstümüzdə idi ki. Hə. Amma Çınar müəllim gəldi. Sağ olsun. Demədin ürəyindən nəsə keçmir ki? Yox, çox sağ olun. Heç nə istəmirəm. Arifə deməmsən? Bəli. Arifə kimə? Müəlliminə. Zəng eləməmsən? Yox, zəng eləməmişəm. İstəmədim narahat olsun. Sağ olun, siz də haqqımda yaxşı sözlər demişdiniz ona. Məni xoş üzlə yola saldı. Mən də sizə təşəkkür edirəm. Gören gedib yoxsa burada da. Nömrəsi var onun səndə? Hə. Mən zəng eləmək istəmirəm. Zəng elə gör nə deyir, hardadır. O da öyle ha? Gülşən de öyle o. Hə, odur. Geç çağır gelsin bura. Tülkü sən, ha, tülkü. Günahın yoxdursa, niyə qorxursan? Qorxmursansa, niyə gedib xəbərləmirsən? Məryəm xanım nəsə dedi? Məryəm üzünü mürdəşir yüzünü. İş qoydu ki, axsınmaşmağa, iş qoydu ki, danışmağa. Rəisin qəbuluna getmişdim. Heyf, vaxt olmadı qəbul eləməyə. Salam, müəllim. Kimdən şikayət eləməyə gəlmişsən, azsan bura? Ay? Zəhrimar. Qara səni basınca sən qaranı basmaq istəyirsən. Ay, müəllim. Nə qabaqdan gəlmiş deyilirsən, azsan? Məndən şikayətə gəlmişsən bura? Yox, müəllim, Allah eləməsin. Və nəyə gəlmişsən bura? Fəxrin görməyə gəldim də, dedim, iş görüm. Oğuz, məni cinatına mindirmə. Fəxri polisdə yatır. Məlim, mən polisə gəlməmişdim ki, Məryəm özü çağırdırıb. Ya sən Bakıya gəlib çıxmasaydın, Məryəm səni itirib axtarmazdı. Mən də onu deyirəm də, müəllim. Dedim, gəlin bir Fəxriyə dəyim, bir Sərfinax xanımla da görüşüm, dil ağız eləyim. Səməd də özü sizə deyib də. Oğlum ölməmiş, Ari nə deyibsə? Allah canınıza sağlıq versin, müəllim. Dedi, siz demişsiniz ki, sən arxayın get, mən buradakı məsələləri həll eləyəcəm. Az bəs. Əclaf oğlundan belə söz eşitmisənsə, burada nə beyillənirsən, nə müşriqə xox gəlirsən, azsa? Məlim, onu elə belə demişəm, mən ünvanı öyrənməkdən ötürü demişəm. Məryəmlə nə danışdın? Oy, məllim, məllim, onun üzünü mürdəşirirsin, məllim. Onda bir sifətlər var, bir sifətlər var. Deyirəm, siz adam sərrafsız deyim, məllim. Heç görən kimi tanıyıbsınız. Mən indi tanıdım onu. Az, bəs sən nə ağılla onun qapısına elçə düşmüşdün? Sizə görə getdim də, məllim. Siz o uşağa tapşırmışsınız da şəkil məsələsi. Mən də elçi getdim ki, görsün ki, xoş niyyətlə eləmişik. Dedim, həm də adına söz çıxar, sizin də evdə diliniz uzun olar. İstədiyiniz oldu da, müəllim, Fəxri ilə aralar dəyib. Düşəz maşına. Düş. Elə ilim-ilim itirsən ki, bir də mənim gözüm səni görmür. Bəs işə gəlməyim, müəllim. Səməd yazıqda evdən perik düşür. Bəs düş görməz. Qapın dörd. Düş. Səni görüm, subay öləsən. Öləsən, subay.
Necə 5 dəqiqənin içində aləmi qatdı bir-birinə. Göy göz pişir. Şərqiyəm, məni dilə tutub gətirdin. İnsanlıq da. Gərək bir-birimizə kömək eləyək. Amma biraz təhlükəli adamdır. Danışıb eləyəndə biraz ehtiyatlı ol. Necə təhlükəli adamdır? Əsəbidir də. Əsəbləşəndə gözü ayağının altını seçmir. Bir dəfə mənim üstümə tapanca çəkmiş. Nə danışırsan? Valla. Amma burasını da demək lazımdır də. Dəli dolu olsa da insan adamdır. Bu vaxt Cəmalın öldüyünü eşidəndə bizə gəlmişdi. Nəyə? Başsağlığı verməyə. Elə insan olduğunu da onda bildim. Gözümün qabağında dəyişdi. Dəyişdi neynədir ki? Başa düşdüm ki, pislik eləməsən yaxşı adamdır. Onun elə o dəli sof hərəkətlərinin səbəbkarı da elə rəhmətliymiş. Tək elə olsun. Əgər dediyin kimidirsə, onda yəqin bizə kömək edir. Gücü çatsa da, çatmasa da, olanı deyəcək, yalanı yoxdur. Bilirsən, niyə deyirəm? Bizə başsağlığı verməyə gələndə, bilirsən mənə nə dedi? Dedi ki, xətirinə dəyməzsin, belə baxanda elə o öldü, canın qutardı. Özünə dedi? Hə, sözün düzü deyəndə pis oldum. O gedəndən sonra fikirləşdim ki, yazıq elə düz deyir də. Aha, yəqin gəldi. Olur mu? Hə. Bəli, Maksud. Hə, canın sağ olsun, eybi yoxdur. Belə oturmuşuq da, gözləyirik, narahat olma. Sən də sağ ol. Nə deyir? Deyir, tıxaca düşür, biraz ləngiyir. Məryəmin xəbəri var? Hə, işi aparır. Doğrudan? Gəlmişdi? Hə, gəlmişdi. Barışdınız? Yox, mən görməmişim. Sənlə görüşmüyüb, izahat almayıb? Nəcə? Yəni, şəxsi münasibətiniz bir yanayı. İşi o aparırsa, axı gəlib görüşməliydi sənlə. Atama görə gəlmir. Yəqin nə vaxtsa gələr. Nə vaxtsa niyə? Kömək edeyim gəlsin də. Çinar əmi gecə burada qalmışdı. Bugün də qalacaq. Bilmirəm. Yəqin qalar da. Atam qalması da yəqin anam qalar. Bəlkə mən qalım? Mən təklif eləyən kimi sən razılaş. Çınar əmi gedən kimi çağırın polis xanım, gəlsin izahatını alsın. Hə, cavan oğlan. Həkimimiz dedi ki, sabahdan durub gəzişə bilərsən. Gələn həftədə gedirik evimizə. İnşallah. Əmin nə qulluq eləsin, eysənə? Ürəyin nə istəyir? Tikə, lülə, bastırma. Ayata düz deyir də. Burada onun nə qulluğunda durmaq olar ki? Onu yaman dedin, ha. Elə hərzə sualın, elə belə mərzə cavabı olar. Bəli. Hayk, mənim bir dəqiqə olarsın. Hə, niyə olmur? Atan gedib, indi gələndə deyəcəm, bu gecə özüm qalacam sənlə. Sərbinaz xanım, bəlkə mən qalım. İcazənizlə. Qalsın da, yana. Qalanda nə olur ki? Atam da dünən burada qalıb.
yorğundur. Birden yuvunmak istiyor. Geç çayını ver, çöreğini ver. Kulluğundadır. Ev söhbəti qüvvədə qalır da. Hədə, yəqin ayağa qalxandan sonra qaydacaq o söhbəti. Yəni ev hazırdır, yolunu gözləyir. Belə də ola bilər ki, xəstəxanadan çıxanda ailəri qonaq çağırmaq istəyərsən. Yəni öz evin kimi rahat gedə bilərsən. Bu çox yaxşı təklif oldu, çox sağ ol Cövdət. Bir də əsas nəyi demək istəyirəm? Çınar müəllim xəstəxananın pulunun hamısını ödədi. Hələ artıqlaması ilə depozit də qoydu. Deyəcən, tutmadın söhbəti. Hansı söhbəti? Qardaş Fürsətdir də, get yerini şirin sat. Müəllim gələndə denən ki, getmişdim pulu ödəməyə, gördüm hamısını ödəmirsən. Aha, o olacaq. Oo, Fəridə xanım, sənə Bakıda xoş gördük. Xoş günün olsun. Buyur, keç. Sağ olun. Salam, Maksud müəllim. Müəllim Çınar kimilər, məndən müəllim olmaz. Oturmaq olar da. Bir çay sizin? Abis olmaz. Nuş olsun. Sağ ol. Amma sənin dəmlədiyin çayın dadını vermir, ha? Sağ ol. Ha? Necəsən, nə var, nə yox? Şükür, salamatçılıqdır. Hər şey yavaş-yavaş öz qaydasına düşür. Laf yaxşı. Eşidirəm, Fərdə. Şərqiyə dedi ki, siz tanışsınız. Belə tanışıq. Üzünü görən kimi xatırladım. Amma adı yadımdan çıxmışdı. Onda qoy elə özü hər şey desin. Buyur, Şərqə. Maksud müəllim. Dedim də, məndən müəllim olmaz. Qulağım öyrəşməyib, nəsə özümü bir tərsiz eləyirəm. Mənim də dilim öyrənib, yəqin işimlə əlaqədardır. Onu da qardaş deyimmi? Olar. Maksud qardaş, mənim oğlumla yoldaşım Rusiyadadır. Burada başıma bir iş gəldi. Mən oğlumla hədələdilər. Mən də anayam da, ürəyim parça-parça olur. O suda boğulan adam saman çöpündən yapışan kimi, bilmirəm neyiniyim. Dərdimi Fərdiyə danışdım, o da sizi məsləhət bildi. Sağ olsun, xahiş elədim, sizlə görüşdürdü məni. Siz ona görə narahat eləyirik. Maksud, Şərqiyə mənim yaxın rəfiqəmdir. Mənə də çox yaxşılıq eləyib. Mən də istədim ona kömək eləyim. Xahiş eləyirəm səndən. Nə deyib hədələdilər? Orada bir adam tapıblar. Orada Rusiyada? Bəli. Deyir, bircə işarə bəsdir. Mən onun ətini şişə çəkərəm, doğrayaram, nə bilim, neyniyərəm. Oğlu hansı şəhərdədir? Perim şəhərində. Oğlu Perimdədir? Bəli. Oğuzun adı nədir? Rüfət. Həyat yoldaşınızın adı Mahirdir, hə? Bəli, Maksud, Mahirdir. Siz hardan bildiniz? Nə bildin, ay Maksud? Adını. Siqnallar çatır da. Maksud qardaş, kömək eləyə bilərsiniz. Oğuz əvvəl başqa şəhərdə olub? Yox, gidəndən elə Permə gediblər. Dəqi? Bəli. Yerlərin dəyişməyiblər ki? Yox, Rüfətin canıcı gidəndən elə oradadılar. Maksud qardaş, mənim oğlum da, yoldaşım da fağır adamlardılar.
Pirimdə yoldaşımın tanışı var idi. Onunla danışı belə birbaşa onun yanına getdilər. Orada da bir iş tapıb qalıb işləyirlər. Başqa yerə niyə getsinlər ki? Maksud, xayiş eləyirəm, imkanın çatırsa Şərqiyə kömək elə. O yalan danışmaz, inanına. Çınar. Haydi. Sən Zariya kızımdır deyirsənsə, Fəxri də mənim oğlum sayılır da, düzdür. Ayıb olur. Onda bu nə hərəkət deyilirsən? Nə olur, bilmirəm. Qalxdım xəstəxananın pulunu ödəməyə, dedilər ki, atası hamısını ödəyib. Çox sağ ol, Fəxri. Yox da, sağ olunla iş bitmir də. Deyir, qonaqlıq yaxşı şeydir, bir gün sizdə, bir gün bizdə. İmkan ver, əmliyimizi eləyək də. Faiqin canı üçün bu sözün elə bəs eləyir. Elə bil ki, sən ödəmirsən, qardaş. Fikrim yayın deyir. Nə dedin? Deyirəm ki, çayın eləyir. Nə dəxli var, sənin pulun, mənim pulun. Onda gəl belə eləyək. Ma buna yox demə. Haycan. Dedin ki, dünən gecə burada qalmışsan, narahat olmuşsan. Bu gün də Sərvinaz xanım qalmaq istəyir. Sən xanımı götür, apar. Mən Zariya deyəcəm, o bu gün gələr, qalar, keşiyin çəkər. Fahir. Da, olmadı ki. Dedim, yox da. Demirsən, qızımdır. Qoy qızın qalsın, qulluğunda dursun da. Da, uşağa əziyyət verməyək da. Da, denən ki, Fahir, sinəndən tutub itəliyirəm da. Da, bezdir, bey. Ayı əçılıb. Atan elçilik söhbətini eləyəndə daş atıb başını tutdum. İndi qız qaldıram deyən kimi ağzımı açmağa qoymadım. Niyə razı oldun? Ayana, qalanda nə olur ki? Deyim, nə olur? O olur ki, atan Faiqlə elçilik söhbətini eləyib. O da ola bilməz ki, gedib evdə deməsin. Deməli, bilirlər. Sən də burdan ümidləndirirsən. İndi başa düşdün, nə olur? Ayana, sən nə əsəbləş? Nə də narahat ol. Atamla danışıb özü bilər. Zar elə qız deyil. Fikrim var, bu axşam bu barədə də danışım. Fikrim var ki, gecə qalanda elə o söhbəti deyiləyim. Başa düşdə mənim. Valla siz qalanda narahat olurum. Zara belədir ki, zarafat eləyir. İnternetdə maraqlı videolar tapır, göstərir. Başım qarışır. Neçə gündür uzanmışam, darıxıram. Başımı qatır da. Yaxşı. Zaran telefonda. Nə oldu şimdi? Bəlkə Zaran telefonudur? Yox, nə Zaran telefonudur? Müstəmi. Faiqlə qardaşlıq. Özünə elə işinə demə. Ümumiyyətlə, heç kimi işinə demə. Nə Faiqə, nə atana. Yaxşı. Buyurun, Sərvinaz xanım. Çox sağ ol, qızım. Nəşə olsun. Sənə zəng gəldim. Hə? Kim idi? Hə, bir dəqiqə mən özürü sayın. Yox, getmə, qızım, getmə. Getmə, burada danış. Bizə mane olmursan, gəl. Yaxşı, özür istəyirəm. Bəli, Maksud əmi. Bəli, ata ilə bir yerdəyik.
Yox, indi hal-hazırda yanımda deyil. Buyurun, nə sözünüz varsa deyin, çatdıraram. Yaxşı, oldu. Oldu. Məni üzürsən, gəlirəm. Kim idi qızım? Atamın dostudur. Neçə dəfə zəng eləyib, atam açmayıb telefonu. Gedim xəbər eləyim, gəlirəm. Hı, yaxşı. Əli Müşfiq. Axşamınız xeyir, Məryəm xanım. Hər vaxtın xeyir olsun, Müşfiq. Məryəm xanım, Çınar müəllimlə Sərvinaz xanım birazdan gedəcəklər. Bayaq danışan da eşitdim. Başqa kim var orada? Heç kim. Başqa heç kim. Bir iki nəfər gəlmişdilər, dəydilər, getdilər. Ha, başa düşdüm. Oldu Müşfiq, çox sağ ol. Biz gedirik. Bax, bir də tapşırıram. Birdən övsələsizlik eləyib qızdan nəsə soruşarsan. Bunu mən özüm öyrənəcəm. Aynen, narahat olma, hey. O iş mən maraqlandırmadı. Sən rahat get. Qalır bircə Maksudla harda görüşmək. Sən onunla niyə görüşsən, hey? Atana desəm, gedib Faiqin özündən soruşacaq. Faiqin də üstünə diri ilan belə salsan, düzünü deməyəcək. Laf düzünü desə belə, Çınar gəlib mənə yalan deyəsidir. Öz sözünü geri götürməməkdən ötürü. Yəni, bunu mən özüm öyrənməliyəm. Gəlirsiniz, Sərvinaz xanım. Çınar mənim aşağıda gözləyir. Gəlirəm, gəlirəm, Faiq mənim. Ayaqüstü sizdən bir şey xahiş edeyim. İcazə versəz, addım atacaq. Buyurun. Qardaşımı bir iki saatlik oğurlamaq istəyirəm. Söz yox, sizi evə düşürəndən sonra. Day, qardaşım deyirsiniz, əlbəttə ki olar. Çox sağ olun, təşəkkür edirəm. Gedək. Siz gözləyin, mən bu dəqiqə gəlirəm. Mənim gözlərim üstə. Cavan oğlan, yastığın yüngül olsun. Sabah görüşərik. Yaxşı ol, Fəqəm. Hələlik. Bu da belə işimizə yaradı. Yaxşı ol, elə. Maksud yıxsan, ha? Axşamı xeyr. Məşğul deyilsən, boş vaxtın var. Biz tərəfə gələ bilərsən. Hə, Fəxri gələ. Telefonda demək istəmirəm, üzbəyüz səninə bir şey soruşmaq istəyirəm. Hə, çox xahiş edirəm. Gəl, amma tələsmə. Mən bir saada evdə olaram. Hə, oldu, oldu hələlik. Anan bu işin axırına çıxsın, sən də bax. Oldu oğlum. Üzünlə muğayyət. Gecən xeyir. Mən elə bildim, siz getmişsiniz. Yox, indi gedirik qızım. Gəl, gəl. Yox, xahiş edirəm, buyurun. Yaxşı, gecəniz xeyirə qarşı. Xeyirə qarşı. Nə deyirsən, yığırsan? Tez deyil, qoy getsinlər də. Sən Məryəmə zəng eləyənə, Məryəm bura gələnə, atam gülü üç dəfə gəlib gələr. Yaxşı, nömrəni də zəng eləyim. Thank you.
Adını da yazım. Teşekkür. Həmişə telefonunu belə tez söndürür. Ağabı olur. Eyb yox, sonra zəng eləyərik. Gəl sənə bir oyun göstərəcəm, bax. Cəmişvik, gəl. Sən də buradasan. Nəsə demək istəmişik. Sən də burada qalırsan. Hə, Fəxri özü də istədi. Məsəl, sözün varmış ki? Bizim adamımızdır, qorxma sözünüdür. Deyim. Deyim, yürəklə. Məryəm xanımla danışdım, birazdan gələcək. İdariyə zəng eləmişdi. Yox, cib telefonuna. Otur da. Gəl, gəl burada. Əyləş, mən indi gələcəm. Əyləş burada. Sən gələdi, nə dedin? Demin ki, birazdan Sərinəz xanımla Sən müəllim gedəcək. Fəxri tək qalacaq. İstəyirsənsə, gəl. Amma Saran burada qalacağını bilmirdi. Çınar əmi, səs mi kimsə işidir? Yox, qızım, rahat danış. Çınar əmi, Müşfiq də buradaymış. Gördüm, oturduğu yerdə yuxuya gedib. Neçə gündə evə də getmir, yorğundur. Bəlkə onu da aparasız. Necə yadımdan çıxıb, dayan, indi özünlə danışırım. Sən aşağıda ol. Məryəmi görən kimi mənə xəbər elə. Mən zaram otaqdan çıxardım. Yaxşı, indi gedeyim. Nə vaxt sən gələmişdi? Odur. Çınar müəllim. Aç, ta gör nə deyir. Bəli, Çınar müəllim. Tamam, yadımdan çıxmışsan, Sən neçə gündür bir təhər oldun. Düş aşağı bizlə gedək, geri qaydıram. Yox, Çınar müəllim, narahat olmayın. Hə, dedim, düş aşağı. Çatıram, lən gitmə bizi. Hədi. Sevil xanım. Bəli. Fəxrin ağrıları var, onun yatmağına kömək eləmək olar, ağrı kəsici, yuxu dərmanı. Əməliyyatdan neçə gün keçib ki, ağrılar olmamalıdır axı. Nə bilim, elə dedi. Bəlkə cəhərə kimi zəngləmək? Yox, zəng eləməyin, valideynlərin rahat olar. İynə vurmaq olmaz ki, yatsan. Olar, nə olmur ki? Gedək qızlara tapışıraram. Zəhmət olmasa. Evin işıqları niyə yandırmamışsan? Əşi, nə bilmə. Teymur yoxdur. Qanım ona görə qaraddı. Gör, saat neçədir. Hələ gəlməyib. Gəlməyibdi ki, qanım qaraddı. Sən də kefsən, Efirə. Mən də indi gəlmişəm də. Nə bilirsən, bəlkə dost tanışı ilə bir məclisdədir. Teymuru mənə sandırsa, bala. 30 ildən çox deyə bir evdə yaşayırıq. O adam bircə saat belə ləngisə zəng elib xəbər eləyir.
Zəng vurmusan? Bağlayıb telefonu. Səhər deyəndə ağlımdan keçdi. İnanmaq istəmədim ya. O acıq eləyib. Nə dedi Firam? Axırıncı sözü nə oldu? Mən dedim ki, Sevil alıb evi, dillənmədi. Gördüm, dillənmir. Dedim, narahat olmaya, bizdən kiraya pulu götürməyəcək. Elə bunu eşidən kim qalxdı ayağa? Dedi, o oğlum, o da sən. Yaşayın. Dedi də çıxdı, getdi. Xəstəxanaya gəlmişdi. Gəlmişdi, Evelə, gəlmişdi. Amma Allah kəssin elə gəlməyi. Mən vadar elədim. Neynədin ki? Zəng elədim, telefonu verdim Çınar mənim. Yəni, boynuma yük qoydum, ona görə gəldi. Bəlkə də gəlmək istəmədim. Yaxşı, bu harada olar, hara getmiş olar, kim cildi olar? Qohum əqrabadan kiməsə zəng vurmusan, ha? Kimə zəng eləyim, bala? Zəng eləyim, kimə nə deyim? Deyim, Teymur evdən acıq eləyib, sizə gəlməyib. Yaxşı, bəs bu hardadır? Bir ağlımdan keçdi, dedim, bizdən acığımıza birdən Habilgilə gedər. Keçdim, ora baxdım, yoxdur. Deməli, Teymur kişi məsələni çox sərt qoyur. Bu qədərini də fikirləşməmişdim ya. Heç ağlımdan da keçirtməzdim. Yaxşı, sən nə fikirləşirsən? Fikirləşirəm ki, belə davam eləsə bizim ailəmiz pərən-pərən olacaq. Yəni? Yənisi odur ki, Teymur sevgili qəbul eləmir. Qəbul eləmir yumşaq sözdə. Bugün başa düşdüm ki, Teymurun sevgili görməyə gözü yoxdur. Orasını başa düşdüm də. Ona görə soruşuram ki, sən nə fikirləşirsən? Fikirləşirəm ki, dünya sevgilinin üstündə dayanmır ki. Olmasın o, olsun başqası. Atağından, anağından artıqdır, bala. Hə? Yaxşı, tutalım. Sevil olmasın, bir başqası olsun. Sən əminsən ki, mənim sevib seçdiyimi Teymur qəbul eləyəcək? Niyə qəbul eləməsin ki? Atandır, düşmanındır ki. Yox, Frəngiz. Kim olur olsun qəbul eləməyəcək. Hərəsinə bir mız qoyacaq. Çünki oğlu əmsin əvəsindən ayrılıb. Teymurun üzünü döndərən odur, başqa səbəb yoxdur. Cövdət. Hira, bir dəqiqə. Bax, əsəbləşib eləmirəm, sakitcə deyirəm. Sənin Teymuru tanıdığın qədər, Teymur da səni yaxşı tanıyır, düzdür? O da dərsindən beş daha. O bilir ki, acıq edib gedən kimi sən valı çevirəcəksən. Bax, indi mən də gedirəm. Amma mən dədəm kimi getmirəm. Mən getdiyim ünvanı deyirəm. Gedirəm sevincilə. Teymur tərsdirsə, mən ondan da betərəm. Cövdət, sənə qurban olmay bəla. Hələlik Teymura qurban ol, məndən sonra danışarsan. Ərindən də narahat olma. Bir gün, iki gün telefonu da açacaq, zəng eləyəcək. Mənim də Teymura deyəcək sözüm var. Ömrümün neçə ilini zorla evləndirdiyi əmsin əvəsinə xəcdəmişəm. Alınmadı ki. Bəs salam. Bundan o yana bildiyim kimi yaşayacağım. Gecən xeyirə.
Akşamın xeyir Müşfik. Hə, gəlmişəm, buradayım. Hara getmisən ki? Hə, heç nə olar. Onda sən zəhmət olmasa palatanın nömrəsini de. Oldu, çox sağ ol. Sərnaz xanım. Nə tərsən, Aygülü? Yaxşıyam, Sərnaz xanım. Yaxşıyam. İnşallah nə vaxt gəlirsiz? Hələ biraz ləngiyirik. Gülü, qulaq as gör nə deyirəm. Gülşən gəlib gedir. Sərnaz xanım, valla siz gedəndən elə bu Gülşənin də bir ayağı Bakıdadır. Eləcə gedir, gəlir. O gün də gəldi, biraz Çınar müəllimdən giləyiləndi. Sonra da başladı ağlamağa ki, müəllim məni oğlumun üzünə həsrət qoyub. Dedim, ay qız, Çınar müəllim sənin oğluna neyiniyib ki? O da elə qarışıq cavab verdi ki, heç nə başa düşmədim. Yenə Bakıya gəlib? Mənə elə dedi. Niyəsini demədi. Ay, yaxşı, Aygülü, yaxşı. Başa düşdüm. Gəlində nəsə deyim? Yox, yox, Aygülü, heç nə demə. Yəqin ki, bir-iki gün özümüz qayıdarıq, inşallah. Yaxşı. Yaxşı, Aygülü, yaxşı, sağ ol. Oğlu Sərnaz xanım, sağ olun. Axşamınız xeyir, Sərvinaz xanım. Axşamın xeyir, Şərqə. Narahat eləmirəm. Yo, yo, buyurun. Şərqə, sən işdəsən ya evdəsən? Sərvinaz xanım, nə işdəyəm, nə evdə? Bakıya gəlmişəm, Bakıdayım. Xeyir ola. Biraz şəxsi işim var idi, onunla bağlı gəlmişəm. Sabah qayıdacam. Nə cəb zəh vurmuşdunuz? Şərqə, səndən Səmədi soruşmaq istəyirdim. İşə gəlib gedir? Səməd yoxdur axı, Səməd gedib. Hara gedib? Hara getdiyini demədi. Gəlmişdi, açarı məndən istədi ki, pul lazımdır. Dedim, nə pul? Dedi, Çınar müəllim məni iş dalınca göndərir. Mən dinanmadım.
Zəng vurdum müəllimə. Çınar müəllim təsdiqlədi. Açarı verdim, kassada nə var idi, hamısını götürdü, çıxdı, getdi. Çınarla sən özün danışdın? Bəli, bəli, özüm danışdım. Dedi ki, mən göndərirəm. Bəli. Hara göndərdiyini demədi? Xeyr, demədi. Amma bildim ki, Səməd bileti Moskvaya aldı. Alo? Şərqiyə, sabah getməmişdən əvvəl mənlə görüşə bilərsən. Əlbəttə. Xahiş eləyirəm, sabah görüşək, sonra get. Harada görüşək, hara gəlim? Zəng elib deyərəm sənə, olar? Əlbəttə olar. Oldu, onda sabah görüşərik, hələlik. Gecəniz xeyrə qalsın. Oy. Canay Sərnaz, qovmub geyimdə görüb duruqdun, eləmi? Kəlailəs, Kərkər. Axşamın xeyir olsun. Axşamın xeyir. Sərnaz, sizin bu ələskər yerində saymır da, zamanın nəbzini tutub, balaz adam deyil. Keçən dəfə məni toya çağırmışlar Bakıya, qonaq kimi. Söz verdilər, bir odlu alovlu sağlıq dedim Sərnaz. Bir o söz var, performans göstərdim ki, hamı heyran qaldı. Gördüm, yəni ki, toydan toy tutdum. İndi də aparıcı masabəyi çağırmışdılar. Sərfinaz, balaların üçün olsun. Bir toy keçdi, bir şənli yoldu, gəl görəsən. Nətərsən, bu kəndçi balası, iki rus, bir dənə də italyan mahnısı oxudu onlar üçün. Dedim ki, Bonanetto Arvidarci. Yəni, Allah canınızı sağ eləsin. Buyur, Ailəskər, buyur. Çox sağ ol, Sərnaz. Sərnaz, təksən? Hələlik təkəm. Keç eləş, yorğun olarsan, çay süzünmü? Təxmin eləyə bilərəm ki, Fəxri Məryəmin dalınca gedib. Bu Çınar hanı? Ay, bacı, ağlan rayona getməsini, böyük şəhərdir, itirdin, tapa bilməyəsən. Keyfin olsun, Ailəskər. Çay süzünmü? Olar. Çınar dostunla gedib, yəqin bir-iki saada gələr. Maşallah olsun, Çınarın da hər yerdə dost tanışı var. Alo. Gəlmişəm, həyətdəyəm, qalxın. Yox, ev adam gəldi. Aşağıda qal, mən gəlirəm. Oldu. Yaxşısı budur, sən en qaraşı. En qaraşı, orada gözlə, mən gəlirəm. Yaxşı. Çınar idi? Yox, qonşudur. Ailəskər. Sən çayını iç, mən 5 dəqiqəyə gəlirəm. Sərnaz. Sən mənim canım, bir şey olmayıb. Niyə soruşdun ki? Gözümə nəsə bitərdəydin. Ələskər, qonşu gözləyir. Qoy gedim görüm, qaydaram rahat danışaraq. Axşamın xeyir olsun. Sağ ol. Sağ ol ki, gəldin. Sözümü yerə salmadım. Sən davaya gələn adama oxşamırsan. Mən sənlə niyə dava eləyim ki, Maksud? Nə bilim, elə bildim sən də gəlib Çınarın notu ilə başlayacaqsın. Yox, Çınar başqa, mən başqa. Ola bilər Çınar əsəbləşib, səndən sərt danışıb. Gəl görüşək deyəndə, dedim, bəlkə sən də gəlib sinəbən söhbətini eləyəcəksin. Yox, mən o söhbətə gəlməmişim. Sənin qızının oğurlandı, yoxsa itdi, bilmirəm nə oldu. Evdən yoxa çıxdı. Mən o sinəbəndi sənə ödək kimi vermişim. Başımı elə itirmişəm ki, heç qızıl söhbəti yadıma düşmürdü sən deyəndə. Başı o, niyə itirmişsin? Fəxrin vurublar. Xəstəxanada yatır. Ona görə neçə gündə heç halım özümdə deyil.
Necə vurublar? Dalaşıb, bıçaqla vurublar. Kim vurub? Buran adamı tanıyırsın? Daha tanıyorum. Onunla mən ki qalsın sonra. Ha, demək bu söhbətdə deyil. Yox. Mən səni tamam başqa iş üçün çağırmışam, Maksud. Buyur, eşidirəm. Maksudum. Bəli. Sən Faiq qadında adam tanıyırsan, bir qızı da var həmin adamın. Hə, tanıyıram. Qızın adı Zara. Ay, sağ ol. Necə adamdır? Faiq yaxşı oğlan. Ehtibarlı adam. İş görməkdirsən onu. Nə iş? Fəxrini vuran adama görə soruşuram da. Dedin, tanıyıram. Qisas almaq istəyirsən. Faiq bacarar? Bacarar. Sözü bitəv adamdır. Daşdan səs çıxar, ondan səs çıxma. Sən onu haradan tanıyırsan? Sən onu haradan tanıyırsan, he? Necə çıxmışsan ona? Təsadüfə. Təsadüfə niyə deyirsən? Onu Cövdətlə mən tanış eləmişəm. Niyə demirsən ki, Cövdət gətirib onu? Cövdət də tanıyır onu. Özümə görə deyilsən, ha. Kürəvi yerə vurmursan. Siz Cövdət tanış eləməyib ki? Yox, valla. Biz onunla təsadüfən rastlaşmışıq. Olsun. Problem deyil. Faiqə bel bağlamaq olar. Sən demədin. Haradan tanıyırsan onu? Rusiyada bir yerdə oturmuş. Tikəmizi bölmüşük. Ona görə də onun haqqında arxayın danışa bilərəm. Başa düşdüm. Mən də başa düşdüm. Nəyi? Ağıllı ola bilərsən, tədbirli ola bilərsən. Amma qadansan ki, qadan. Başa düşmədim. Mümkün deyil də. Başa düşə bilməzsin. Başa düşə bilmirsən ki, Faiqi məndən soruşmaq mənim üçün təhqir demək. Yəni, mənim özümə etibar eləmirsən də. Mən sənin üçün etibarlı deyiləm sənin dəftərində. Eyhan vurmuram, işi mənə ver deyənə. Mənim heç kimin çörəyində gözüm yoxdur. Amma bu hərəkət mənə təhqir eləmək demək. Maksud. Söhbətimiz bitdi. Bu söhbət, hə? Onda sağ ol. Maksud. Mən Faiqi başqa iş üçün soruşurdum. Fəxrin qisasını almaq istəsəm, səni tapacaq. Gecən xeyrə qalsın. Thank you.
Oyandın Fəxri, sabahın xeyir. Sabahın? Hə. Mən neçə saat yatmışam ki? Elə axşamdan yatdığındı. Bax, Məryəm gəlməliydi, gəlmədi. Mən gecə 2-yə qədər oyaq qalmışam, heç kim görmədim. Mənim telefonum ala. De buradadır, al. Məryəmə zəng edirsən? Şükür. Bu nömrəyə zəng çatmır. Ona da zəng çatmır. Fəxri, nəyin fikrin edirsən? Gəlməyib də, bəlkə işi çıxıb. Dünən gəlməyib, bugün gələr. Yox, mən belə bərk yatmazdım axı. Dünən mənə nəyinə vurdular ki, mən daş kimi yatdım. Ay, nankör oğlu, nankör. Zatında olan dırnağında bildirir, burada deyiblər, ey Sərvinaz. Tut qolundan yuxarı dart, adam arasına çıxart. O da sənin uşağı vurub, yarımcan eləyib yerə yıxsın. Çörəyimizin duzu yoxdur, ay, Ələsgər. Çörəyinizin duzunu çınar qurğuşun eləyib boğazına tökəndə ağlı başına gələcək. Çətin. Kökündə öz əli var ona görə. Heç nə başa düşmədi. Uzun söhbətdir. Danışsam vaxt aparır. İndi gələcək soru danışarım. Deyirəm, toy nişan olmasa yada düşmərik, ha, Ələsgər? Qardaş, sən yada salıb zəng eləməliydin ki, başımıza belə bir iş gəlib. Mən heç gedəndə ulduz avrın ətəyinə bükəcək. Qardaş, sana istəmədi ki, narahat eləyək. Çınar, Sərvinaz dedi ki, şikayətçi olmamısınız, adını çəkməmişsiniz. Mən də onun üzbəüz gələndə ondan nəsə soruşum. Görsən, soruşarsan. Səməd nə gəzir? İndiyənə Səməd qalar. Haradadır ki? Xəbərin yoxdur. Nədən? Çinar. Səməd o boyda obyekti başlı başına qoyub qaçıb. Sənə xəbərin yoxdur. Şeydi, başımız yox, başımı itirmişdim. Və heç obyekt yadıma düşürdü məni. Bir-iki dənə zəng gəldi. Oradan, obyektdən. O da açmadım. Yəni, deyirsən, qaçıb gedib, ha? Kimlə işdin, kim dedi? Gülüyə zəng vurmuşdum. Dedi, Gülşən gəlib bizdə ağlayıb. Gülü də soruşanda bunları deyib. Nə deyib ki? Fəxri ilə dalaşmağını deyib də. Vurmağını deyib, qaşmağını deyib. Özgə nə deyəsiydi ki? Düdüydü də Ələsgər. Düdüydü. Deyən lazımdır, köpək ol, hara qaçırsan? Nə vaxta kimi qaçıb gizlənəcəksən? Çınar, polis adını niyə deməm, siz bilmirəm. Özünüz bilən məsləhətdir. Səməd qaçıb, onu da bilmirəm hara qaçıb. Sən demişkən, nə qədər qaçıb gizlənəcək ki? Sadəcə, bu məsələnin o biri bir tərəfi var. Fəxri onun üzbəüz gələndə, bizimki onu vurar. Sonra oturduğumuz yerdə başımıza bax, iş gələr. Oturduğumuz yerdə başımıza işi bizim özümüzünki açır. Hə, Səmədi Bakıya Fəxri çağırıb gətirdirəm. Yoxsa o Səməd köpək oğlunun o əclafın Bakıra nə ölümü var idi? Nəyə çağırıb? Nəyə çağıracaq? Kişinin oğlu qız davası eləyirmiş. O da əsəbləşib, ağzına gələn söyüncün birini bir qəpikdən deyib, O gədə də götürməyib də, çıxardım yabaçlara, soxuldu. İndi başa düşdüm, başa düşdüm, niyə polisdə adım verməmişsiniz? Cəfər, həkim nə dedi? Günlər çıxardırıq da, bəxrini.
Həkin. Nə yaxşı gəldim, heç olmasa xəstəxanadan çıxanda burada oldum. Hadi şeydir, gedim telefonumu götürüm, əlimin altında olsun. Birdən zəhsar eləyərlər. Bəli, Çınar müəllim. Getməmsən, Bakıdasan? Yox, bugün gedəcəm. Eşit, gör nə deyirəm. Hələ heç ara çıxma, evdə ol. Mən sənə xəbər eləyəcəm. Bugün mütləq gərək Fəxriyə deyəsən. Baş üstə, müəllim, baş üstə. Zəngimi gözlə, zəng eləyəcəm. Oldu, oldu müəllim, oldu. Nəsə narahat görsənirsən? Bir xahiş edəmək istəyirəm sizdən. Sən dərsindən beşsən ki. Bu kimdir? Çərgəsən Allah yetirdi. Bir şey xahiş edəmək istəyirəm. Buyur, qadəs, buyur. Səfərov, Səmədlə bağlı sizdə olan sənədlərin surətini mənə göndərə bilərsiniz, zəhmət olmasa. Fəxrini Səməd vurub. Hə, Şərqiyəm. Düşmən ocaq başındaymış, xəbərimiz yox imiş.